günə enerjili, pozitiv başlayıb gün boyu gümrah olmağı bacaran gənclər. Diqqətiniz bizdə olsun, çünki biz bugün sizdən danışırıq. Əgər yox, enerjisi zəifsə sizdə, gümrah olmaq istəyirsinizsə, yenə də bizi diqqətlə izləyin, çünki sizdə çox maraqlı, əyləncəli və bol məlumatlı bir efir hazırlamışıq. Biz başladıq. Bugünkü qonaqlarımdan öyrənəcəyimiz çox şey var. Ona görə də mən çox vaxt itirmədən elə ilk qonağımızı dəvət eləmək istəyirəm. Çünki o çox aktiv bir həyat tərzi sürür və əminəm ki, bizimlə paylaşacaq, bölüşəcək çox məlumatlar var. Qarşılayaq Aysu xanım. Xoş gəlmişsiniz. Aysu xanım, xoş gördük. Siz studiyamızda necəsiz? Çox sağ olun, təşəkkür edirəm. Yaxşıyıq. Siz necəsiz? Mən də yaxşı görürük. Təşəkkür edirəm. Biz bugün gümrah mövzusunu müzakirə edirik və gün boyu gümrah olmağın sirlərini araşdırmağa çalışırıq ki, izləyicilərimiz də hər zaman gümrah olsunlar, yüksək əhval-ruhiyyədə olsunlar və bilirik ki, siz də aktiv həyat tərzi sürürsünüz, idmanla məşğul olursunuz, yəni öz sağlamlığınıza fikir verirsiniz, hətta bir neçə idman növü ilə məşğul olursunuz. İstəyərdik ki, siz bunlar haqqında məlumat verəsiniz, biz sizi daha yaxından tanıyaq, sonra söhbətimizə davam edəyik. Çox sağ olun, belə maraqlı mövzu üçün. İlk növbədə deyə bilərəm ki, günə gümrah başlamaq üçün belə deyək, səhər tezdən durmaq lazımdır. Mən özüm məsələn 7-7.30 radələrində oyanıram və bu da səbəblərindən biri həm yenə də günə gümrah başlamaq üçün, həm də qızımın dərsləri ilə bağlıdır. Onun dərsi də aparıram, belə deyək, bu dərsi aparmaq özü də sport geyimdə, yəni bu yol boyu bir yürüyüşdür. 7 yaşında qızımı da piyada gəzməyə məcbur edirəm. Hər səhər, təbii ki, hava şəraiti buna imkan verdiyi üçün. Piyada gedirik məktəbə, qızımı dərsə qoyduqdan sonra özüm təzən atıcılıq məşqlərinə, yəni bildiyiniz kimi, məlumat verim sizə, pnevmatik tüfəng atıcılığı ilə məşğul oluram. Bu yenidir, sözün düzü, amma profesional səviyyədə məşğul oluram. Ondan sonra, bəli, qızımı dərsə qoyub yenə piyada gəzərək, yəni mən burada hər hansı bir nəqliyyat vasitəsində istifadə edə bilərəm, amma yəni lüzum olmadıqda gərək görmürəm. Yenə də piyada yürüyüşlərə davam edirəm. Məşqlərə gedirəm, atıcılıq məşqlərindən sonra, məsələn, səhər saat, belə deyək, 10 tamamdan 3-ə kimi məşqlərdə olub, 3-dən sonra gəlib, qızımı yenə dərsdən götürüb, yenə onu da piyada gəzməyə məcbur edib, evə gedirik. Bundan sonra 2 saat, 3 saat dərsləri ilə məşğul olub, təzdən aerobika dərslərinə gedirəm, məşqlərinə gedirəm. Bu həftədə 3 dəfədir. Yəni, belə deyək, aerobika mənim xobbimdir. Həm də ki, atıcılıqla paralel hər hansı bir idman növü ilə sağlamlıq üçün məşğul olmaq mütləq lazımdır. Bu məqamda Aysu xanım, yəni ki, izləyicilərimiz arasında belə bir sual yarana bilər ki, bəs Aysu xanım yorulmur ki, bu qədər işi bir anda görür? Yorulmaq, sözün düzü açığı deyim, mən hərəkətsiz qalanda yoruluram. Artıq mənim orqanizmim belə öyrəşib ki, bütün günü hərəkətdə olduqca belə deyək, bütün bədənlər açılır, qan dövranı sürətlənir, əzəllərimiz hamısı tonusda olduğu üçün fiziki yorğunluq heç hiss eləmirəm, deyə bilərəm ki. Yəni, tam əksi, hərəkətsiz qalanda o gümrahlığı itirib yoruluram. Ümumiyyətlə, piyada yerimək insan sağlamına çox xeyirdir. Ürək qan damar sisteminə çox faydaları var və s. Bunları sadalamaq bitmək olmaz, amma bizim sırada daha bir qonağımız var. Mən istəyərim ki, qonaqlarımı çox gözlətmədən bir-bir dəvət edim ki, onların da söhbətlərini eşidim və gün ərzində sağlam və gümrah ola bilmək üçün nələri yiyib içməliyik. Bax, bu mövzuda bizə maraqlı malumatlar verə biləcək növbəti qonağımızı dəvət etmək istəyirik. Qarşılayaq həkim dietoloq Leyla Zülfüqarova. Xoş gəlmişsiniz, Leyla xanım, necəsiniz? Leyla xanım, gümrahsız mı bugün? Bəli, çox gümrahım. Ümumiyyətlə, gənclərlə tandemdə olarkən daha yaxşı emosiyalar olur. Bizə sizin məlumatlarınız maraqlıdır, çünki buna ehtiyac duyduq. İnsan gün ərzində, yəni səhər durar durmaz, nə yiyib, nə içməlidir ki, bütün gün boyu əhval-ruhiyyəsi yüksək olsun, gümrah olsun, özünü yaxşı hiss eləsin?
Bəli, tamamilə doğrudur. Ümumiyyətlə, günün aktivliyi biz günün birinci yarısı qəbul edəcəyimiz ilk qəhvaltıdan asılıdır. Təbii ki, bu zaman artıq bütün orqanizmamızda dəyişikliklər baş verə bilir. Fiziyoloji olaraq biz buna köklənirik. Onun üçün də biz birinci növbədə su ilə başlamalıyıq günümüzü. Yəni, təmiz, qazsız, bu arada eyni zamanda çiy olan sudan. Yəni, pişmiş, öldürülmüş, qaynanmış sudan getmir söhbət. Təbii ki, çiy su daha faydalıdır. Çünki tərkibindəki mikroelementləri saxlayıb. O yüzden de çiğ suyu da günümüzü açırıq. Bu yuxudan duran kimi ilk yarım saat ərzində içilməlidir. Yani ilk 30 dəqiqə ərzində. Bir stakan həcmində yeterli olabilir. Bəzən daha kilolu insanlar için hatta stakan yarım həcmində götürməsi vacibdir. Demek suyla başladık. Bundan sonra artık enerji təmin etmək lazımdır. Yani çünkü gün ərzində fəaliyyətdə olacağıq biz. İstər zehni fəaliyyətdə, istər fiziki fəaliyyətdə. Və bu zaman biz kilokalori xərcləyəcəyik. Demek ki, kalorini xərcləmədən öncə o kalorini bərpa etmək lazımdır orqanizmada. Səhər qəhvaltısında dediyim kimi enerjini təmin etmək üçün demek ki, karbohidratlar önəmlidir. Karbohidratlar dediyimiz qrupa nə aiddir? Demek ki, şirin çayla deyil, bu orqanizm üçün xeyirli olmayan karbohidratdır. Amma şirniyyat ehtiyacımızı ödəyə biləcək daha faydalı şirniyyatlar seçə bilərik. Təbii ki, bu nədir? Meyvə. Düşünün, biz səhər qəhvaltısında meyvə qəbul edə bilərik. Bəli. Hansı ki, bu bizdə zaman-zaman formalaşmayan səhv strətiblərimiz içindiydi. Biz şirin çay qəbul edirdik, amma meyvə, meyvə Bəli. Şirəsi, quru meyvələrlə çay içmələr falan buna öyrəşməmişik. Amma ən doğrusu da budur. Demək ki, karbohidratımızı meyvə, hətta tərəvəz şəklində də ödəyə bilərik və çox doğru düzgün olan sağlam çörəklərdən belə istifadə etməliyik. Aha. Bu mütləq və mütləq önəmlidir məsəl səhər qəhvaltısında. Tərəvəzlərdən hansıları məsəl görürsünüz səhər qəbul edirsiniz? Xiyar qəbul oluna bilər, pomidor qəbul oluna bilər, hətta bolqar bibərinin ən rəngli formaları qəbul oluna bilər. Adətən xiyar və pomidor öz mövsümündə yeyilməsi məsləhətdir. Bəs tamamilə mövsümü olmayan zaman nə yeyək? Tamamilə doğrudur. O zaman dediyim kimi taxıllı məhsullardan istifadə edəcəyik. Taxıllı məhsulların içərisində çörəyi də var, yarma növləri var, bir çox yarma növlərimiz var. Bura gerkules, yulaf, qara buğday yarması. Aha. Ölkəmiz üçün bu xarakterik deyil. Yəni buna qreçka deyirik, biz qarabaşaq yarması. Bunu biz süddə hazırlamış formalarını çox doğru olardı ki, qəbul etməyi öyrənək. Çox dəyərli məsləhətlərdir, məlumatlardır və bu məlumatların davamı gələcək. Amma bizim daha bir gözəl xanım qonağımız var. Bu günlərim çox gözəldir studiyamız xanımlarla bəzənim gördüyünüz kimi. Aysu xanım bizə söylədi ki, onun gümrah olmasının səbəbi səhər erkən durmasıdır. Yəni səhər tez durur və piyada gəzir və müxtəlif məşğuliyyətlərlə məşğul olur. Daha sonra Leyla xanım bizə hansı yeməklər qəbul edə bilərik səhər ki, daha gümrah gün keçirə bilərik. Bu haqda danışdı. Sırada isə bizə idman məsləhətləri verə biləcək xanım qonağımız var. Günel xanım, xoş gəlmisiniz. Sizi də burada görmək xoşdur. Və Günel xanımın əlində maraqlı bir xal var. Mən istəyirəm ki, bunda sərim. Yəni ki, bizə nəsə göstərəcəksiniz. Bəli, əlbəttə. Mən olan yerdə pilates də var, dolu nəfəs də var. Bəli. Burada bizim şarımız da var. İstəyirəm ki, onu da yenidən gətirim, qoy izləyicilərimiz görsünlər. Pilates olacaq bugün bəli, burada. Bəli, bəli. Və maraqlı hərəkətlər göstəriləcək ev şəraitində. Necə siz də bu hərəkətləri edərək daha gümrah və sağlam ola bilərsiniz. Bu haqda danışacağıq. Xoş gəlmişsiniz bir daha. Çox necəsiz? Sağ olun, minnətdaram. Şükür Allaha, yaxşıyam. Pilates haqqında danışaq. Son zamanlar çox məşhurlaşıb bu idman növü. Yəni, xarici kanallarda da bu haqda verilişlər hazırlanır və izləyicilər bunu izləyirlər. Amma bilib-bilmədən hər kəs evdə izləyərək yəni, bu idmanla məşğul olmağa çalışır. Hamı özünə şar alır və başlayır həmin hərəkətləri eləməyə. Bu nə dərəcədə düzgündür? Əslində, çünki sağlamlıq müəyyənəsi olmadan hər kəs edə bilər bunu. Əslində, pilatesi yaxşı olar ki, ilk öncələr başlayaraq, ilk öncə bir profesionaldan kömək alsınlar, amma sonradan əlbəttə ki, bunu evdə özü davam edə bilər. Amma orada doğru nəfəs teknikləri, oksigeni doğru şəkildə bədənimizə və beynimizə yeridilməsi, bunlar doğru vərdiş olunmalıdır. Bəs maraqlıdır, ümumiyyətlə pilateslə yalnız xanımlar məşğul olmalıdır, yoxsa kişilər də məşğul ola bilər? Yox, yox. Pilateslə həm kişilər, həm qadınlar məşğul ola bilər. Bəzən kişilərə də elə bir fikir var ki, bəzən kişilər olur, yox, bu qadın idmanıdır və çox yüngül bir şeydir. Amma pilates kənardan çox asan görsənir. Amma əslində pilates çox çətin bir idman növüdür. Biz düzgün nəfəs almadan danışdıq və istəyirəm ki, bu məqamda Aysu xanımın məsləhətlərini öyrənək. Çünki Aysu xanım bir sıra idman növlərlə məşğul olur. Aerobikayla, atıcılıqla. Çünki atıcılıqda da düzgün nəfəs almaq çox önəmlidir ki, yəni əl titrəməsin və s. Bunu texnikasını istəyirdik ki, siz bizə öyrədəsiniz.
Düzgün nəfəs almaq ümumiyyətlə tək idmanla məşğul olan insanlar üçün deyil, elə hamıya çox önəmlidir, yəni bunu biz bilirik. Amma idmanla məşğul olan xanımlar üçün belə deyək, aerobikadan mən danışmaq istəyirəm nəyə görə, çünki daha geniş bir kütləni əhatə etdiyinə görə. Deməli, aerobikadan nəfəs almaq, tək nəfəs almaq deyil, həm aerobikanın effektiv olmağı üçün həm nəfəs almaq lazımdır, həm də vücudu hiss eləmək lazımdır. Məşq vaxtı yanlış nəfəs almalar təzyiqin qalxmasına səbəb ola bilər, sonra ürək döyüntülərini normadan artıq çalışdıra bilər, bu həmin orqanizm normadan artıq yüklənə bilər və hərəkətlərin çətinləşməsinə səbəb olacaq ki, insanı idmandan pıqdıra bilər. O yanlış nəfəs almaq, yanlış hərəkətlər insan vücudunu idmandan pıqdıra bilər. Tez yora bilər, yəni gərginləşdirə bilər. Leyla xanım, biz səhər yeməyində, qəhvaltıda tərəvəzlərdən danışdıq, yulaf əzməsindən, qarabaşaq və s. bunların bişirilməsindən danışdıq ki, bunlar çox faydalıdır səhər yeməyində. Bəs digər hansı yeməklər var ki, məsələn, insanlar adətən biz öyrəşmişik masada görək ki, yağ yiyirlər, pendir yiyirlər, sonra yiyirlər yumurta və s. Bunların hansı faydaları və ya ziyanları var? Demək, ümumiyyətlə, balanslaşmış qida rejimi bu rasional qidalanmanın ən əsas predmetlərindən biridir. Məs bunun üçün də həm yumurta, həm yağ, həm pendir, çörək, yəni ayrı-ayrılıqda hər birinin özünün ötürdüyü çox vacib maddələr var orqanizmaya. Məs o baxımdan əslində düzdür, həqiqətdir, bunları biz qəbul etməliyik. Məsələn, indi bəlkə də sizin üçün təəccüb olacaq, bir dietoloqun deməsi ki, yağ yiyilməlidir. Mütləqdir ki, yağ biz qəbul edək. Təsəvvür edirsiniz bunu? Çünki bizim bütün hormonal sistemimizin idarə olunmasında ən vacib doymamış yağ turşularının orqanizmada normal konsentrasiyada olmasıdır. Bu yağ turşularını biz haradan alırıq? Təbii ki, yağlardan, amma sağlıqlı yağlardan. Kərə yağı çiğ qəbul oluna bilər, amma bunda yemək hazırlanması düzgün deyil. O yüzdən də səhər qəhvaltısında çiğ kərə yağını çörək üstü qəbul etməmiz, onun belə dozası var əslində. Əslində, normaldır. Digər yağlar vacibdir. Bu, balıq yağıdır. Bu, omega 3, omega 6 turşularını almamız gərəkən çərəzlərdir. O yüzdən də bəzən yüksək kalori ötürəcək qidalardan çox qorxmalı deyilik. Yetər ki, biz o qidanın tərkibinə diqqət edək. Bunun üçün də biz nə yiyəcəyimizi və necə yiyəcəyimizi mütləq bilməliyik. O yüzdən də qeyri-sağlam yağı yemeyib. Məsələn, onun yerində sağlıqlı yağ turşularını orqanizmə ötürən qidaları seçərik isə, bu, heç bir zaman problem verməz. Bəli, indi isə mən istəyərim ki, Günel xanım sözü sizə verək və siz bizə hərəkətlər göstərəsiniz ev şəraitində. Xanımlar, necə düzgün formada bu hərəkətləri edərək formada qala bilərlər? Deməli, mən ilk öncə doğru nəfəsin alınmasından başlamaq istəyirəm. Doğru nəfəsi necə alırıq? Nəfəsi burnumuzdan alırıq. Nəfəs verərkən dizimizə tərəf yavaşca yönəlirik. Nəfəsi yavaşca, özümüzü yormadan veririk. Nəfəsi burnumuzdan alırıq, ağzımızdan veririk. Və doğru bir şəkildə oksigenin beynimizə, bədənimizə yayıldığını hiss edirik. Bu hərəkət bizim kürəyimizi, kürək sümüklərimizi rahatladır və idman hərəkətlərdə bizim bədənimizi hazırlayır. Barmaq uclarımızdan kimsə bizi yuxarı çəkirmiş kimi uzanırıq, uzanırıq. Bu şəkildə arxa hissədə, kürək sümüklərində bir gərginlik hiss edəcəyik. Burada onurqa yuxarı tərəf çəkilirmiş kimi, burada qarnımızı da hiss edirik. Bu şəkildə uzan, uzan. Bizi izləyənlər bizimlə bərabər etsə, bunu hiss edə bilərlər. Nəfəs aldıq, nəfəs verərkən yavaşca rahat. Doğru nəfəs, ora çox önəmlidir. Doğru nəfəsi alarkən nəfəsi alırıq. Ortada nəfəs veririk, dönürük. Dizlərlə dirsəklər hafif şəkildə yaxınlaşır. Bu şəkildə dəydirmək zorunda deyilik. Bu şəkildə. Hər hərəkət arası pauza veririk, dinlənirik. Nəfəs aldıq. Aşağıda nəfəs alırıq, yuxarıda veririk. Aşağıda nəfəs alırıq, yuxarıda veririk. Nəfəs al,
20 gün həqiqətən də çox qısa müddətdir. Yəni həqiqətən yaza hazırlaşan insanlar üçün bu hərəkətlər etməklə çox yaxşı tez mümkündür. Bir müddətdə alışmaq olar. Bilirsiniz, belqarın çevrəsini yağlanması ölkəmiz üçün ən xarakterik bir məsələdir, xüsusilə xanımlarımızın. Ən demək 90% bundan əziyyət çəkir. Orada hormonal dəyişiklik səbəbinə məhz o çevrənin yağlanması faktoru da var. Deyək ki, bunun 70%-ində bizdə var bu hal, insulin dirənci deyilən bir faktor var. Bu xüsusilə gecə acımalarının da səbəbi ola bilir və s. Əgər o problem varsa, o problem həll olmadan, yalnız idman etdim, arıqlamadım deyən ən qədər insanlar var, deyirəm, onu idmanın üzərinə yıxmayan, çünki siz probleminizi həll etməmsiniz, səbəb həll olmalıdır. Bu həll olarsa, paralel, gözəl, yəni bu hərəkətlər məhz o hissəyə toxunmaq üçündür. Bir də hər bölgənin özünün əzəlləsinin çalışdırması var, xüsusilə omba, sağrı nahiyyəsinin də məsələn orada işlənməsi çox vacibdir. Amma mənə görə, mən həmişə fikrimi söyləyirəm ki, bədən tərbiyəsi mütləq vacibdir. Bunun üçün yaş məhdudiyyəti yoxdur. 7-dən 77-yə hər kəs eləməlidir. Amma arıqlama proqramı da deyib, xüsusilə ondan yapışmağın da bir bilavasitə səhv tərəfləri var. Çünki insanlar bir yağlanmanın səbəbini bilmirik. Yağlandı, çox uzun müddətdə yağlandı, amma qısa müddətdə mütləq idman etdim, arıqlamadım deyir doktor. Deyirəm, sadəcə siz proqramınızı düzgün seçməmsiniz. Bunun üçün birinci idmandan yapışmaq lazım deyildir. Məsələn, mən proqramımda çoxları bilir ki, deyirəm, idman yoxdur ilkin etapda. O demək deyil ki, idmanı inkar edirəm. Sadəcə fiziyologiyanı düzəltmək, problemləri həll etmək, bundan sonra bütün ömrünüz boyu idman etməlisiniz deyirəm. İndi isə keçək şarla olan hərəkətlərimizə. Bəli, şarla olan hərəkətlərdə mən onurqanı göstərəcəm. Onurqa vasitəsilə həm onurqa rotasiyon, yenə həm bu hissələ Xanımların yenə çox əziyyət çəkdiyi hissələrdir bu hissələr. Buradan qolları açırıq bu şəkildə. Nəfəs aldıq. Nəfəs verərkən, burada gözümüz sanki barmaq uclarımızla bərabər dönürmüş kimi. Nəfəs aldıq. Dönə bildiyimiz qədər dönürük yavaşca. Nəfəs aldıq. Bir də bu hərəkətlər günün hansı zamanında edilməsi daha məsləhətdir? Bu hərəkətlər əslində səhər-səhər daha yaxşı olar, amma pilatesin saatı yoxdur. Nə hansı zaman özünüzə 20 dəqiqə ayıra bilirsinizsə, 20 dəqiqə bir kənara keçib bu hərəkətlər etməniz bədəninizə çox böyük bir fərqlər yarada bilər. Amma qeyd etmək istəyirəm ki, ümumiyyətlə, idman hərəkətlərini eləyəndə ən az 2 saat ya öncə yemək yeyilməlidir, ya su içilməlidir və yaxud da idman hərəkətlərindən 2 saat sonra yenidən yeyilməlidir. Amma bir müddət orada, yəni 2 saat normaldir, yəni buna saat yarım da deyilməlidir. Bəli, yemək yedikdən dərhal sonra idman eləmək olmaz, ümumiyyətlə hərəkət olmaz. Burada da bir səhv yanlışlıqlar olub, stresiblər çoxları ac, tamamən ac halda səhər tezdən çox ciddi şəkildə idman, hətta burada kardiyo treninqlər edənlər olub, yürüşə çıxanlar olub, ən ciddi səhvimiz oldu. Yəni, qidanın verdiyi funksiya var. Birinci bunu etməliyik, sonra idman hərəkətlərdə. Yəni, o yüzdən də bu çox önəmlidir. Nəfəs aldıq bu şəkildə. Yuxarı gedərkən bu hərəkət çox sadə görsənir, amma sadələşdirmirik. Sıxırıq bədəni, yuxarı tərəf çəkirik özümüzü. Yəni, bunu bu şəkildə boş-boş da edə bilərik. Bu hərəkət heç bir işə yaramaz. Bunu yuxarı tərəf, bəli, hiss edirik. Bədənimizə odaqlanırıq, hiss edirik. Etdiyimiz hərəkəti, çalışdırdığımız bölgəni hiss edirik. Bu şəkildə önə döş qəfəsini hiss edirik. Bu hərəkətlər nə üçün işə yarayır? Bu hərəkətlər yenə mövzumuza uyğun gün ərzində bədənimizi rahat, gərginlikdən uzaq olması üçün, pozitiv enerjini hiss etmək üçün bu hərəkətlər çox yararlı. Çox təşəkkür edirəm, yox, kifayətdir məncə bu qədər və maraqlamaq istəyənlər məncə internetdən də hətta YouTube-da bu cür hərəkətlər var, daha geniş şəkildə öyrənə bilərlər. Mən daha riski az olan hərəkətləri göstərdim, çünki pilatesdə elə hərəkətlər var ki, onurqa xəstəliyi olan bəzi insanlara olmaz, o hərəkətləri gələk onurqa həkimindən icazə alsınlar, sonra eləsinlər. Ona görə efir vasitəsilə onları göstərmək biraz
risklidir. Bəli, təşəkkür edirəm həqiqətən də. Maraqlı yəni hərəkətlər, məlumatlar verdiniz burada. Düzgün nəfəs almanda xüsusilə sizin diqqətinizə çatdırdıq ki, hərəkətlər edərkən buna diqqət yetirəsiniz. Bəli, pilatesin fərqi ondadır. Pilates ona görə tez effekt göstərir. Ona görə həm ruha xitab edir. O nəyə görə əsəbi oluruq? Nəyə görə? Məsələn, oksigen beynimizdə normal çatmayanda, beynimizdə normal oksigen çatışması olmayanda artıq insanın bədəni gərginləşir, beyni gərginləşir və nəticədə əsəb, gərginlik, stres və depressiyona qədər giririk. Leyla xanım, amma gün ərzində biz təkcə yemək yemirik, həm də içkilər qəbul edirik. Yəni şirin çayı qoyduq artıq kənara, onu ümumiyyətlə olmaz, yəni çünki şəkər var tərkibində. Hansı içkilər qəbul etməliyik ki, biz özümüzü daha yaxşı əhval-ruhiyyədə hiss edək? Hansı belə deyək də bitkilər var ki, onların insanın bədəninə gözəl təsirlər var? Bəli, ümumiyyətlə biz qidadan çox birinci növbədə mayeyə ehtiyacımız var. Yəni maye mütləq birinci orqanizmə daxil olmalıdır ki, çünki qidadan aldığımız maddələrin həll olması məhz suda gedir. Təbii ki, süd məhsullarından hazırlanmış içəcəklər detoks effekti verir. Detoks nədir? Orqanizmin təmizlənməsi. Yəni ayran düzəldib içmək olar. Qatıqdan hazırlanan ayran orqanizm üçün əhəmiyyətli dərəcədə faydalıdır. Bəs ayrandan əlavə? Gəlin bunu da bölüm sıralamaya. Birinci yerdə təbii ki, bitki çayları durur. Bitki çaylarının ayrı-ayrılıqda orqanizmə ötürdüyü çox böyük funksiyalar var. Bu sıralama çoxdur. Melisa çayı var, ihlamur, cökə çayı var. Biz ölkə olaraq bunu çox içməmiz faydalıdır. Nanə var, yarpız var, çoban yastığı var, itburnu çayı var. Yəni yaşıl çay, bunlar hamısı bitki çayıdır. Bunlar daha çox faydalıdır. Bunlara öyrəşsək, o zaman görəcək ki, bu bölünən porsaların içərisində artıq qara çay yer qalmadı. Əgər qara çay yer qalmazsa bu gözəldir. Yəni 1-2 stakan həcmində orqanizm üçün yetərlidir qara çay. Biz artıq yekunlaşdırırıq. Təəssüflər olsun ki, söhbətimiz yekunlaşmalıdır çünki efir vaxtımız buna imkan vermir ki, biz daha artıq məlumatları çatdıra bilək. Mən təşəkkür edirəm hər birinizə gəldiyinizə görə. Aysu xanım, mən istəyirəm ki, son olaraq sizə söz verim və bizim evdar xanımlarımıza üz tutaraq öz məsləhətlərinizi verərsiniz ki, yəni onlar yerlərində durmasınlar, yəni öz üzərlərində çalışsınlar, getsinlər müxtəlif məşğuliyyətlərlə məşğul olsunlar, sağlamlıqlarına fikir versinlər. Buyurun. Evdar xanımlara ilk növbədə onu demək istəyirəm ki, bizim xanımlarda birdən belə bir fikir formalaşıb ki, mən bütün günü evdə onsuz da iş görürəm, bütün gün onsuz da ayaq üstəyəm. Bu da səhv fikirdir. Yəni, əgər arıqlayan olsaydım hərəkətdən, onda məndən arıq gərək olmayadı. Bütün günü ev işləri görürəm və bu da səhv fikirdir. Günür xanım hərəkətləri göstərdi. Belə deyək, gün ərzində əgər sırf gümrahlıqdırsa mövzumuz, gün ərzində heç olmasa bu isinmə hərəkətlərinə vaxt ayırsalar, məncə 2 dəfə o da olsun. Bəli, bu özü də həm sağlamlıqdır, onurğanın sağlamlığı üçün çox vacibdir. Sadəcə bu hərəkətləri deyirəm, yəni o günün xamın göstərdiyi digər hərəkətlərdən bəhs eləmirəm. Və bir də ki, bəhanələr axtarmayaq, əsas budur. Yox, mən onu eləyə bilmərəm, yox, mənim işim çoxdur, vaxtım yox, bunlar hamısı bəhanədir. Sadəcə biz bunu istəmək lazımdır. Bir də ki, belə deyək, şüuraltı öyrəşmək lazımdır. Biz öz ruhumuzu tərbiyə eləməliyik və xanım da dedi, bədənimizi tərbiyə etməliyik. Məsələn, bayaq mən artıq neçə illərdir bu idmanla məşğul olduğuma görə xanım o hərəkətləri göstərəndə avtomatik olaraq hansı qrup əzərlər ki, o xanımda işləyirdi, məndə də həmin qrup əzərlər çalışmağa başladı. Özümü burada hətta, aha, mən həmən durub xanımın yanında uzadım, mən də hərəkətləri etmək istədim. Bu yəni nə deməkdir? Artıq mən bunu şüur altına keçirtmişəm. O həyat tərzi, çox aktiv bir həyat tərzi yaşayan insana boş durmaq çox fərq eləyir də. Boş durmaq artıq boş dura bilmirsən. Baxırsan ki, sinirlər pozulur, əsəblər pozulur. Amma o həyat tərzini gözləyirsən. O tənbəllik ki, bədəni basır, o tənbəlliklə biraz mübarizə aparmaq lazımdır ki, o xoş əhval-ruhiyyəni yaxalayasan. Bəli. Və bu tandemin adına nə deyirik? Diyeta. Əslində diyeta budur, çünki həyat tərzi. Təşəkkür edirəm hər birinizə bir daha gəldiyiniz üçün. Çox xoş oldu, maraqlı məlumatlar öyrəndik sizdən. Uğurlar arzulayıram hər birinizə. Çox sağ olun, təşəkkür edirik. Sizə də. Bax belə dostlar, efrimiz artıq yekunlaşır. Siz də gününüzü gümrah yaşamaq istəyirsinizsə, bugün burada danışılanları yaxşı-yaxşı yadınızda saxlayın. Geyimlərimsə Rodrigo'nun yeni kolleksiyasındandır. Siz də gedin oradan özünüzə uyğun olanı seçin. Mən isə gedirəm. Bugünlük isə bu qədər. Hələlik.